Dünya uçurumun kənarındadır və heç zaman bu qədər böyük təhlükə ilə qarşılaşmayıb. Bunu BMT Baş Assambleyasının 76-cı sessiyasında təşkilatın rəhbəri Antonio Guterres bəyan edib. Mən həyecan elan etmək üçün burdayam. Dünya ayılımdadır. Biz uçurumun kənarındayıq və yanlış istiqamətdə hərəkət edirik. Dünyamız hələ heç zaman elə böyük təhlükə ilə qarşılaşmayıb və bu qədər güclü parçalanmıqdadır, - Gutiérrez bildirib. O, koronavirus pandemiyası və iqlim dəyişikliyi fonunda mövcud qlobal problemlərin daha ciddi şəkil aldığını vurğulayıb. Qeyd etdi ki, Assambliya öz işini sentyabrın 27-sindəkə davam etdirəcək.